Qalatiyalılara məktub. 4-cü fəsil. Mən bunu deyirəm. Varis hər şeyin sahibi olsa da, uşaqlıq vaxtında kölədən fərqlənmir. O, atasının təyin elədiyi vaxta qədər qəyyumların və idarəçilərin nəzarəti altındadır. Bunun kimi biz də ruhani tərəfdən uşaqkən dünyanın ibtidai təlimlərinə kölə idik. Lakin vaxt tamam olanda Allah qadından, qanun altında doğulan öz oğlunu göndərdi ki, qanun altında olanları satın alsın və biz övladlığa götürülək. Övladlar olduğunuz üçün Allah öz oğlunun Abba ata deyərək nida eləyən ruhunu ürəklərimizə göndərdi. Buna görə də sən artıq kölə deyil, övladsan. Əgər övladsansa, həmçinin Allahın təyin elədiyi varissən. Paulun Qalatiyalılar üçün qayğıları. Əvvəllər Allahı tanımadığınız vaxt təbiətcə Allah olmayanların kölələri idiniz. İndi isə siz Allahı tanıdınız, daha doğrusu Allah tərəfindən tanındınız. Necə olur ki, təkrarən zəif və dəyərsiz olan ibtidai təlimlərə qayıdırsınız? Yenidən onların köləsi mi olmaq istəyirsiniz? Xüsusi günlərə, aylara, mövsümlərə və illərə riayət edirsiniz. Sizin üçün qorxuram. Bəlkə sizə görə boş yerə zəhmət çəkmişəm. Qardaşlar, sizə yalvarıram. Mənim kimi olun. Çünki mən də sizin kimi oldum. Siz mənə heç bir haqsızlıq eləməmisiniz. Bildiyiniz kimi mən müjdəni ilk dəfə sizə cismən zəif olaraq vəz eləmişdim. Cismani vəziyyətim sizin üçün çətin bir sınaq oldusa da, nə mənə xor baxdınız, nə də məni rədd elədiniz. Məni Allahın bir mələyini, hətta Məsih İsanı qəbul eləyən kimi qəbul elədiniz. İndi o xoşbəxtliyiniz necə oldu? Sizin haqqınızda şəhadət eləyirəm ki, əgər mümkün olsaydı gözlərinizi çıxardıb mənə verərdiniz. Məyər sizə həqiqəti söylədiyim üçün sizin düşməniniz oldum? Onlar sizin qeyrətinizi çəkirlər, amma yaxşı niyyətlə deyil. Siz onların qeyrətini çəkəsiniz deyə sizi məndən ayırmaq istəyirlər. Yaxşı niyyətlə olarsa, qeyrətimi çəkməniz yaxşıdır, amma bu, yalnız yanınızda olduğum vaxt deyil, daimi olsun. Övladlarım, Məsihin surəti sizdə yaradılana qədər, sizlər üçün yenə doğuş ağrısı çəkirəm. İndi yanınızda olmaq və səsimin tonunu dəyişdirmək istəyirdim. Bu halınıza çaşıb qalmışam. Sara ilə Həcərin məsəli. Ey qanun altında yaşamaq istəyənlər! Mənə deyin görüm, qanunun nə dediyini eşitməmsizmi? İbrahimin 2 oğlu olduğu yazılmışdı. Bir oğlu cariyədən, o biri oğlu isə azad qadından doğulmuşdu. Cariyədən doğulan bəşəri arzusundan, azad qadından doğulansa, vədə görə doğulmuşdu. Burada bir məcaz var. Çünki bu qadınlar 2 əhdi təmsil edirlər. Biri Sina dağındandır, köləlik üçün uşaq doğur. Bu Həcərdir. Həcər Ərəbistandakı Sina dağını təmsil edir və indiki Yerusəlimə bənzəyir. Çünki indiki Yerusəlim övladları ilə birlikdə köləlikdədir. Səmavi Yerusəlim isə azaddır. O bizim anamızdır. Çünki yazılıb, şəndən ey sonsuz qısır qadın. Sevinclə mahnı oxu, qışqır, ey doğuş ağrısı çəkməyən qadın. Çünki atılmış qadının övladları ərli qadının övladlarından çoxdur. Sizsə qardaşlar, İshaq kimi vədə görə doğulan övladlarsınız. Amma o zaman bəşər arzusundan doğulan şəxs ruhun gücü ilə doğulan şəxsi necə təqib elədisə, indi də belədir. Bəs müqəddəs yazı nə deyir? Cariyəni və onun oğlunu qov. Çünki cariyənin oğlu azad qadının oğlu ilə birgə varis olmayacaq. Buna görə, qardaşlar, biz cariyənin deyil, azad qadının övladlarıyıq.